Artıq 2 gündür ki, tarixi abidələrdən olan hal-hazırda Salam Sinema kimi tanınan keçmiş məbəd gənclər tərəfindən sökülməməsi üçün qorunur. Gənclər orada gecələr də keşiy çəkirlər ki, bu tarixi abidəni söküb yerində başqa obyekt tikməsinlər. Bugün gecə Real Partiyasının sədri İlqar Məmmədov da Salam Sinemaya baş çəkib və gənclərlə maraqlanıb. Həmin görüntüləri təqdim edirik. Nə gəldiniz, nə danışdınız? Mən gəldim, çünki burada çoxlu işıqlı gənclər var. Onların yaratdığı atmosfer Azərbaycanın gələcəyinin atmosferidir. Mən istəyirəm o hava hansı ki onlar gətirirlər özləri ilə Azərbaycanda gələcəkdə dominant hava olsun, əsas hava olsun, azadlıq havası olsun, qorxu havası olmasın Azərbaycanda. İnsanlar bir-birinə sevgi ilə, necə deyirlər, azad ruhla yanaşsınlar. Bu cür atmosferi simbolizə edən, rəmzi olan bu gənclərdir və məsələləri siyasiləşdirməyə məncə ehtiyac da yoxdur burada. Sadəcə olaraq bizim ürəyimiz onlarlandır, çünki bunlar düzgün gənclərdir və Azərbaycanın gələcəyini təyin edən gənclərdir. Azərbaycana gələcək verə biləcək insanlardır. Ona görə onlarla şəxsən olaraq həmrəyliyimi, yəni onlarla ürəyimin bir olmasını göstərmək üçün sadəcə gəldim və görüşdüm. Bu hansı burada yığılan gənclərə mən düzü çətindir məsləhət vermək mənə, çünki burada məsələnin dərin layihələri var, hansı ki onların təşkilatları ilə bağlıdır, onların hüquqi statusu ilə bağlıdır. Onların hamısını mən bilmirəm, ona görə tövsiyə də verməyə çətindir mənə. Amma onların yaratdığı abhavanı mən alqışlayıram. Bu abhava hansı ki onlar öz fəaliyyətləri ilə yaradırlar, onlara bu havaya dəyər verilməlidir həm cəmiyyət tərəfindən, həm də dövlət tərəfindən. Təşəkkürlər. Sağ olun, sağ olun.